Mən əslən Kəlbəcərlərin uşaqlarım. 1993-cü ildən erməni birləşmələri bizim Kəlbəcərlərin işğal oldu. Həmin devirdə mən Azərbaycan ordusunda bu Şəm 773-cüləri hərbistənin kəşfiyyat komandörü. Sonradan da vətən həsrəti ilə, yəni 1997-ci, 8-ci ildə hər zaman Kəlbəcərə gəlmişəm. Ermənilərin orada gördükləri, işlərin, yəni o dağıntıları lazım olan devletimizin o təşkilatlara çatırmışam. 2014-cü ildə mən yenidən Kəlbəcərə səfərə hazırlaşdım. Bu dəvəki səfər yoldaşım Cəbrail rayonundan olan Həsən oldu. Mən öncə demək istəyirəm ki, 2014-cü ildə Kəlbəcər rayonunda həlak olan Həsən oğla birgə bütün vətən uğrunda həlak olan bizim əskər və şahidlərimizə Allahdan rəhmət diləyirəm. Həsən əfsanəvi qəhrəman idi. 2 gün erməni terror təşkilatı ilə hər ikimiz bilirdə döyüşdü. Həsən orada qəhrəman olmasına şahid oldu. Orada bir neçə də erməni ölmüşdü, onları da özləri öldürmüşdü yalanan. Yəni bizim üstümüzə atdılar. Ələl xüsusdə Həsən öləndən sonra mənə qarşı çox ciddi erməni vahşiləşirliyi göstərdilər. Mən tutulandan sonra 6 gün sonra tutulandım. Hər əlimdən bir barmağım yoxdur. Bir il Şanakürtdə, yəni onlar Şanakürt deyil, Mutan kəndində məhkəmə oldu. 140 il qeyri-qanuni maaş oldular. Qanunsuz sərhəd keçmək, qanunsuz aruca, güləmək, verməli devlətin sərhəddə keçmişəm. Belə belə də uydurma bölümlər, sonra da çevirdilər Paginini. Ancaq mən hər dəfə olanda deyirdim ki, bir ideya yaşıyordum, deyirdim ki, əsgər gəlirdi. Bu sözü mən həmişə deyirdim. Və bütün gedən prosesləri izləyirdim. Bizim cənab prezidentin Avropada olan prosesləri də orada. Rusiyada, Qazaxıstanda bizim haqqımızda, azad olmamız haqqında Paşinyanın nə bir haqqız eləməsi. Yəni, hamısından onunla xəbərim var idi. Mən ona görə ki, prezidentimiz başda olmaq şərti ilə bütün dövlətimizin rəhbər işçilərinə, media işçilərinə xəbərim var idi. Hamısına özlərin minnətdarını bilirlər. Çox şükürlər olsun ki, biz müharibədə qalib gəldik. Çünki bizim dünyanın ən güclü mən gəldim siyasətçisi olan bizim prezidentimiz var idi. Baxın, müharibə şərt o deyil ki, müharibəni silahla qalib gələr. Bizim prezident, onun ətrafında olanlar birinci diplomatiya müharibəsində qalib gəldi. Cənab prezident. Sonra da qalıqlara qalıb. Əşkərlərinin sözünü dedi və bizim şalarımız, sokaqlarımız azad oldu. Bugün dünya azərbaycanlarının əmrəlik günüdür.
Dilgənlərim, onu getməmişdən qabaq bir şeyi hatırlayaq. Ümumiyyətlə, sentyabrın 27-sində, yəni vətən müharibəsi başlayan anda artıq sizə nə his başladı ki, səhv etmirəmsə siz əyilməz qalamız olan Şuşa qalasını deyiriz. Həmin vaxtında. Səs gəlirdi. Yəni ki, bu artıq nə his keçirirdiniz və əmin idiniz ki, artıq əskərlərimiz, yəni bu günü görəcəksiniz. Azad eləyəcək və siz geri dönəcəksiniz. Bəli, burada orada atılan buradan atılan topların səsi təcəvvürlə şədə burada eşidilmirdi. Ancaq bu orada eşidilir. Səhər-səhər birinci zərbəni mən eşidim. Onun dalınca bizim raketlər qanışın səsi ətrafına gəldi. Ermənilər demişdi sən. Artıq orada elə bir vəziyyət yaranmışdı ki, onların mayoru var idi. O məndən soruşurdu ki, bu nədir, nə olur? O qədər belə çaş-baş qalmışlar. Bir neçə günə yemək tutardı, yemək də vermədilər bizə. Balaca körək edirlər, artıq yox idi. Türmədə olanları da buraxdılar. Və mənim də hani, sevincimin həddi-hüdudu yox idi. Ona görə ki, mən bilirdim ki, bu əsgər gəlirsə, gəlir, necə çatır. Yəni, günü-gündən o tankın, topun səsləri yaxınlaşırdı. Gecə ilə də bizi axırın günü çıxartdılar. Ay neçəsi təxminən? Təxminən bilmədim, yadımda qaldı. Aparılar görürsa, 10 gündə görürsa, sonra oradan da aparılar Yerevana. 10 gündə Yerevanda, sonra bir də qaytardılar görürsa, bir də gətirdilər Şanaşirtə. Sonra bir də Sumanı Xan kəndindən qaytardılar görürsa, aparılar Yerevana. Orada təhvil verdilər ustara. Şuşanın alınması xəbərini harada işitdiniz? Və hansı istəyə keçirdiniz? Ümumiyyətlə, Azərbaycan əsgərinə qələbə xəbərini necə eşitdiniz? Azərbaycan əsgərinə... Yəni, rahat şəkildə sevinə bilirdiniz? Qələbə xəbəri mən belə eşitdim. Beynəlxalq hüquqlara uyğun olaraq bizə radio demişdilər. Məndə radio var idi, yəni hər şeydə. Radiodan mən qulaq açıyorum. Hər dəfə cənab prezidentin o sözü gözlədim. Orada deyir ki, sabah Şad xəbər verəcəm. Mən də orada həmin o şad xəbəri gözləyirdim. Buradan gəlirdi ki, Cəbrail azad oldu, Xudafərin azad olundu. Artıq Xocavər ki, Xadru, nə bunun Martini, belə-belə hamısını orada izləyirdi. Yəni, Azərbaycan radio tezlikləri tuturdu da Şuşada, digər? Hə, mən həmi Azərbaycanın kanallarını tuturdu. Həmi Rusiyanın, həmi onların, ermənilərin Rus dilində bir işləri var idi, onu tuturdu. İlqan bəy, bu erməni mediyası yazmışdı ki, iki dəfə sizə müraciət ediblər ki, Arayq Artun, yəni prezident kimi müraciət edin, sizə əff eləsinə, siz ikisində də imtina eləmişsiniz. Erməni mediyası özü yazdırdı, bu barədə nə fikriniz var? Yəni, olub belə bir şey? Yox, olub. Onlar mən Rusiya vətəndaşıyam. Onlar çalışırdılar ki, belə bir yolla, yəni da öz o irgənçi fikirlərin ki, sən belə yaz, əllə yaz, o sənə əf edəsin. Mən də dedim, bu Qarabağda prezident yoxdur da. Nə cür Arayı Qarutunyana ya Baka Sahikənə əv edəsin. Mən atqaz edəyim, dedim, bunu, yəni onu qırmızı xaç bilirdi, o da onun işin içindəyir. Dedim, bu belə gedir. Mən yazaram, ancaq belə. Azərbaycan Respublikasının Xankənd şəhərinin prezidenti cənab İlham Əliyev. Qırmızı xaç burada mavi bir qazet gətirmişdi. O yanana şahiddi. Orada